Salam əziz dostlar, hər kəsi Böyük Pula kanalında xoş gördük. Bugün sizləri pul qazandıran yepyeni bir Telegram botla tanış edəcəm. Bu tipli botlarla sizi tanış eləmişdim, amma bu botun digər botlardan çox üstün cəhətləri var. İndi onlar nədir, o barədə sizə məlumat verəcəm. Belə, aşağıda dediyim kimi, qeyd edin ki, yerləşdirmişəm. Göstərdiyim linkdən daxil olan sizi yönləndirici birbaşa Telegrama, yəni bu bota. Təbii ki, Telegramımız olmalıdır sizin kompüterinizdə və yaxud da ki, telefonunuzda. Sadəcə start tıklayırsınız və burada sizə deyir ki 2 dənə bu qrup chat var və qrup botun kanalı və qrupu var. Həmin kanala və qrupa hər ikisinə 1 dənə 2 dənə hər ikisinə abunə olur. Tıklayırsınız sizi yönləndirir həmin kanala abunə olursunuz və qrupa da tıklayırsınız orada abunə olursunuz və geri qayıdırsınız. Burada belə yaşıl bir işarə olacaq. Əziz dostlar aşağıda oranı tıklayırsınız ki Provert var. Həmin klopkanı tıklayırsınız və yoxluyor ki siz bəli həqiqətən hər iki kanala və ya qrupa abunə oldunuz. Və əziz dostlar, burada qazanmağın neçə yolu var? Burada botda qazanmağın, bu tipli botlar var idi, sizi tanış eləmişdim, Shikarbit, nə bilim, Rocketbot. Bu tipli botlarda iki cür qazanç yolu var. Birinci qazanç yolu bonus yoldu, digər qazanç yolu isə referalları, referal vasitəsilədir. Bundan əvvəlki bu tipli botlarda yalnız referal sistemi var idi, bonus sistemi yox idi. Ancaq bu botda, bu botun yaradıcıları yenilik eləyiblər, bonus sistemi də yerləşdiriblər və gün ərzində bir dəfə, yəni hər 24 saatda bir dəfə daxil olub bonus götürə bilərsiniz. Mən dünən qeyddən keçmişdim və dünən mən Zabrot bonus var, buranı tıklayırsınız və mən dünən 3 rubul verdi bonus olub. İndi bilmirəm, interval nə qədərdir, 1 rubuldan 1000 rubula qədərdir, yoxsa 1-dən 5-ə qədərdir, dəqiq bilmirəm. O barədə məlumat axtardım, tapa bilmədim. Sadəcə Zabrot bonus vurursunuz, bəxtinizə düşən qədər rubul sizin balansınıza gəlib çatır. İkinci yol, əziz dostlar, təbii ki, insanları dəvət eləməklədir. Burada Refsilka var. Refsilka üzərinə tıklayırsınız. Gördüyünüz kimi, 1000 səviyyədə dəvət elədiyin insandan, birbaşa dəvət elədiyin insandan 2,1 rubul verir. Yəni, bilim, həmin insanda kimsə dəvət etsə 0,7 rubul qazanırsınız və bu dərinliyi üzrə, belə deyim də, piramida kimində siz kimsə dəvət edirsiniz, bir nəfər, iki nəfər, onlar da ta ki, 2, 3 və s. Yəni, bacardıqları qədər, siz də bacardığınız qədər insanları dəvət edirsiniz. Yəni, bu dərinliyi artdıqca, təbii ki, piramidanızda, yəni komandanızda daha çox insan olur və bu dərinlik 10 səviyyədə olduğu üçün siz daha çox qazanc əldə edə bilərsiniz. Bəzən fikirləşə bilər ki, mən heç kimi dəvət edə bilmirəm və s. Sadəcə, əziz dostlar, ən yaxınınızda olan tanışınız, dostunuzdan xahiş edə bilərsiniz ki, qeydiyyatdan keçsin. Yəni, həm dostunuz qazanacaq, həm də siz qazanacaqsınız. Hər halda 1-2 insanı dəvət edə bilərsiniz. Ola bilsin ki, sizin dəvət eləmək qabiliyyətiniz yaxşı deyil. Amma siz dəvət elədiyiniz bir adam, yaxud da 2 adam isə daha yaxşı insanları cəlb edə bilir proyektə. Və onların da hesabına, təbii ki, onlar da qazanacaq. Onların hesabına siz də qazanacaqsınız. Çünki dediyim ki, burada referal dərinliyi 10 səviyyəlidir. Belə, əziz dostlar, dediyim ki, burada 2 cür qazanç yolu var. Birinci bonusdur, ikinci Refsilkadır. Əgər bot haqqında məlumat almaq istəsəniz, burada o bot var. Yəni, buna tıklayırsınız. Burada məlumatlar var. Nə qədər pul çıxar, misal, bu plataya tıklasaq, gördük ki, burada yazılıb ki, 90 rubl olanda artıq pulu çıxarda bilərsiniz. Və burada ümumi məlumatlar var, nədir, nə deyil, sonra bəzi suallar, cavablar var, özünüz burada baxa bilərsiniz. Gən arxaya qayıdaq. Və dediyim ki, dostlar, burada statistika var, botun statistikasıdır. Bu bot artıq 2 gündür fəaliyyət göstərir. 2 gündür fəaliyyət göstərməyə baxmayaraq artıq 10.048 insan burada qeydiyyatdan keçib. Sadəcə bugün isə 4.414 nəfər artıq botdan qeydiyyatdan keçib. Gördüyünüz kimi, bot yüksək sürətlə, belə deyim, artıq böyüyür. Bu bot dediyim kimi 2 gündür fəaliyyət göstərməsinə baxmayaraq bu botdan artıq pul qazananlar da var və qazandıqlarının sübutunu bu botun belə deyim də qrupunda çəkib yerləşdiriblər. Yəni onları da sizə göstərim ki, yəni həqiqətən əmin olasınız ki, bot pul ödüyür. Gördüyünüz kimi 170 rubl qazananlar var, 132 rubl, 300 rubl cəmi. Əziz dostlar, bu bot 2 gündür fəaliyyət göstərir. 320 rubl, 394 rubl. Gördüyünüz kimi, əziz dostlar, həqiqətən botdan qazananlar 367 rubl qazanıblar. Gəlin qayıdaq indi botumuza. Bu hesab eləyək ki, əziz dostlar, artıq 90 rublunuz var və pulu çıxartmaq istəyirsiniz. Pulu necə çıxardırsınız? Burada My Kabinet var, My Kabinet var. Burada daxil olursunuz. Məndə hal-hazırda balansımda 3 rubl var, ona görə çıxarda bilməyəcəm. Vıvı tıklayırsınız. Və burada təbii ki, yazıb ki, sizdən minimal məbləğ yoxdur, yəni minimal məbləğ 90 rubuldur.
Pulu ya Yandex'a ya da Kiwi hesabınıza götürə bilərsiniz. Kim hansı kaşdokdan istifadə edirsə, təbii ki birinci məbləği yazacaq bura, daha sonra kaşdokun rekvizitini yazacaq və pulu burada bot haqqında məlumatda da yazdığı kimi 72 saat ərzində pulu göndərirlər bizə, yəni 3 gün ərzində. Amma aşağıda bir qeyd yazmışlar ki, çox vaxt pul ilk 1 saat ərzində, yəni 60 dəqiqə ərzində pul artıq bizim hesabımıza gəlib çatdır. Belə dostlar, çox yaxşı botdur. Dediyim kimi, 2 cür qazanmaq yolu var. Digər botlarda yalnız 1 cür qazanmaq yolu var idisə, bu tipli botlardan söhbət gedir. Ancaq Refsulka vasitəsilə qazanırdıqsa, bu botda artıq gündəlik bonus da var. Gündəlik bonusuna daxil olun. Əgər heç kim dəvət edə bilmirsinizsə, gündəlik bonusdan istifadə edin. İnsanları dəvət edə bilirsinizsə, lap yaxşı. Daha çox insan dəvət edin, daha çox qazanın. Minimaldır məbləğ, əziz dostlar, gördüyünüz kimi 90 rublu. 90 rublu olan kimi kabinetinizə daxil olub pulu çıxardın. Bir də dostlar, onu da deyim, çox yepyeni bir bot tapmışam. Tamamilə başqa bir botdur. O, həmin botda da mən ya bu həftə ya da gələn həftə həmin botdan qazanc almalıyam, yəni pul çəkməliyəm. Əgər pul çəksəm, hər şey yaxşı olsa, həmin bot haqqında da video çəkib yerləşdirəcəm. Ona görə də dostlar, kanalıma abunə olmağı unutmayın ki, yepyeni xəbərlərdən, yepyeni pul qazanmaq haqqında botlardan, proqramlardan xəbəriniz olsun. Belə, vaxtınızı ayırıb videoya baxdığınız üçün bir daha hər kəsə təşəkkür edirəm. Sağ olun.